Fatihlər Fatihsən, adına Heydər dedik. Ululardan ulusan, adına Öndər dedik. Dirilərdən dirisən, sənə Müzəffər dedik. Xoş günlərə baş əyən, böyükdür xalqın sənin. Zaman boyu yaşamaq, yaşatmaq haqqın sənin. Çiçəklənir ana yurdum, yaşayır Azərbaycan. Var ol Heydər ışığı, var ol sevimli rəhbər. Yaşa elin inadı, yaşa xalqın inamı. Nicat yolumuz budur, budur indi həqiqət. Heydərin davamçısı bugün deyir, mən varam. Xalqımız Heydər deyir, xalqımız İlham deyir.